axı mən nəyə görə işdən çıxmalı idim? Oğurluq eləməmişəm. Alkoqolliklə məşğul olmamışam. Heç nə. Məni orada elə bir şey üstündə çıxartdılar ki. Şikayətçi bildirir ki, onun Salyan Oil LTD şirkətindən haqsız yerə işdən çıxarıblar. Bu barədə kanalımıza müraciət edən şikayətçi Prezident İlham Əliyevə, birinci vitse-prezident Mehriban Əliyevaya və adiyyatı qurumlara səslənərək onun işində ədalətli davranılmasını istəyir. Həmin görüntüləri təqdim edirik. Haqsızlıq ucbatından məni Salyan Oil LTD şirkətindən uzaqlaşdırdılar. Halbuki rəhbərlik özü də, burada tək məni yox, rəhbərliyi də aldatdılar. Məni orada şöbə rəisim Müşfiq Mezilov, mühafizə xidmətinin rəisi, həmkarlar təşkilatının sədri Əlverdi Xudiyev. Belə məsələ çıxdı ortaya ki, axı mən nəyə görə işdən çıxmalıydım? Oğurluq eləməmişəm, alkoqolliklə məşğul olmamışam, heç nə. Sadəcə olaraq, bir insanın əgər bir borcu varsa, o borcu qaytara bilmirsə, deyir, ay qardaş, mən heç yerdə işləmirəm. Mənim gəldiyim yerim yox idi. Məni orada elə bir şey üstündə çıxartdılar ki, güya ki, mən bilirsən də tərdim, bu məsələlər birbaşa şirkətin nüfuzuna xələl gətirir. İndi mən prosto bilmək istəyirəm, əgər həqiqətən haqq ədalət varsa, baxaq görək, bəlkə də mən bəri bax, mənə güzəşt ediblər, bəlkə mənə bir 10 il iş vermək lazımdır. Mən də üzümü tutub buradan bizim qeyrətli orqan işçilərimiz var. Mən onlara üzümü tutub deyirəm ki, bu məsələ qoy əsas olur ki, haqq ədalət öz yerini tapsın. Mənim istəyim budur ki, mən ədalət istəyirəm. Mənim işdən hansı səbəbə görə çıxartdılar? Mən buradan üzümü tutub Cənab Prezidentə, mən birinci xanım, Azərbaycan Respublikasının birinci xanımı, vitse-prezident, Mehriban xanımı Əliyevaya bu barədə xahiş edirəm. Lazım olan şəxslərdən xahiş edirəm ki, mənə kömək eləsinlər.